Birimizə qarşı istənilən təhdid və təhlükəyə qarşı hər an bir yumruq olmağa hazırıq. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Ankarada Vətən Müharibəsi Tarixi Şəxsiyyət Faktoru kitabının təqdimat mərasimində deyib. Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin komandanları, beynəlxalq təşkilatların təmsilçiləri, qardaş ölkədə yaşayan və çalışan azərbaycanlıların iştirak etdiyi tədbirdə çıxış edən Müdafiə Naziri Zakir Həsənov və Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar 44 günlük Vətən Müharibəsindən və Türkiyə-Azərbaycan qardaşlığından bəhs ediblər. Mərasimdə ümummilli lider Heydər Əliyevin zəngin mənalı həyat və fəaliyyətini, Azərbaycan-Türkiyə qardaşlığını, Qarabağ zəfərini əks etdirən film nümayiş olunub. Mərasim zəngin bədii proqramla davam edib. ...44 gün ərzində vətən müharibəsində Azərbaycan ordusu hər gün irəliləyərək öz torpaqlarını azad edir və 44 gün ərzində bütün torpaqlarımızı praktik olarak biz azad etdik. Və burada mən xüsusilə də Türk Silahlı Qüvvələrinə, başda hörmətli nazirimiz olmaqla, baş qərargah rəisi qüvvətlə komandanı olmaqla öz təşəkkürümü öz adından Silahlı Qüvvələrimizin adından bildirmək istəyirəm. Azərbaycan, Türkiyə, efendim, bir millət diyoruz. Hatta bunun ötesində de tek ordu, tek güç, tek yumruk. Dolayısıyla herhangi birimiz, herhangi bir hadis olursa, bir risk, tehdit, tehlike olursa, biz bir yumruk halinde, tek yürek halinde buna karşı koymaya hazırız. Azerbaycan ve MS arasında anlaşmanın imzalanmasıyla, bir ateşkes anlaşması ve arkasından bir barış anlaşması imzalanmasıyla oradaki bölgede barışın istikrarının sağlanması hem Azerbaycan hem Ermenistan için, bunun ötesinde bütün Kafkasya için bir barış ve huzur ortamının doğması için gerçekten elimizden gelen gayreti gösteriyor. Azerbaycan bu konuda yapılması gereken ne varsa bunların hepsini yaptı, yapmaya devam ediyor.